düzdür. Əsasən bizim üçün önəmlidir. Yəni xanım görünüş əsasdır. Abartı, üzdə tatu, qısa saç, oğlan geyimi və s. şeylər qəbul olunmur. Azərbaycanda mümkün deyil hər hansı bir məkana gedib, yəni ki, durub deyəsən ki, mən trans olanam və iş axtarıram və barista olaraq təcrübəm var və məni işə götürün. Çünki artıq qapıya bir addım zatan kimi, yəni yox da bunu alacağımızı bilirsiniz. Ardınca sonradan bilmək kimi ehtimalları olur, yəni çoxunluqla o olur deyə işdən çıxardırlar. Bilmirəm, bu insanlarda sanki qıcıq yaradır və sonradan deyirlər ki, artıq yox, sizə işləyə bilmirik, siz işləyə bilmirsiniz və bu kimi hal sadəcə müdürümüz transfob olduğuna görə, yəni mən elə düşünürəm, mənə çox sərt davranmağa başlayırdı, son bir həftə idi mənə sərt davranırdı, qışqırırdı. Mən bacardığım qədər yola verirdim və yaxud sadəcə surdum ki, ən azından bir neçə müddət işləyim, sonra isə xaricə gedə bilim deyə. Amma ki, gördüm, artıq bəhanə gətirməyə başlayır. Sənədlərimi tam rəsmiləşdirmək momentinə gəlmişdi artıq. Mən ona, yəni, işə girməyim, iki gün idi ki, girmişdim işə bizdən şəxsiyyət və digər sənədlər istəmişdi. Mən bunları atdım, elədim. Mən orada artıq 23-24 gün idi işləyirdim, səhv xatırlamıramsa. 23 gün, okey. 23 gün idi işləyirdim ki, məni çıxartdı işdən. Bütün yük valideynlərimin üstündədir. Ən azından nə mənada sevinirəm. Ailəni seçmək olmur, amma mənə seçilmiş ailə göndərilib. Yəni, hər momentimdə mənə dəstək edirlər, hər momentimdə mənim yanındadırlar.